Niderlandın Rotterdam şəhərində Avroviziya 2021 mahnı müsabiqəsinin birinci yarın finalında səs vermə keçirilib. Nəticələrə əsasən Azərbaycan təmsilçisi finala vəsiqə qazanıb. Həll edici mərhələdə həmçinin Norveç, İsrail, Rusiya, Malta, Litva, Kipr, İsveç, Belçika və Ukraynanın iştirakçıları da çıxış edəcəklər. Müsabiqənin ikinci yarın finalı sabah reallaşacaq. Yarışın final çıxışları isə mayın 22-sində keçiriləcək. Xatırladaq ki, Azərbaycanı Avroviziya 2021-də Samir Əfəndi, Mata Hali mahnısı ilə təmsil edir.